Yok e, güya ki bu Anar Rızaevdi, ne bileyim Çingiz Abdullahevdi, bunların adlarını da olduğu kimi demeye benim şahsen ağzım ağrıyor. Güya bunlar bugün ortalığa peydahlanıklar bu bastordalar. Ve cemaat da özünü bunlara muhalifet, yani bilim bu hakimiyete haradasa da, yani güya bunların da hoşu gelmir bu hakimiyetten. Ama. Ama dedik de öyle bilinir ki sizin hamınız, o ama diyenlerin hamısı, sizin hamınız bu hakimiyetin tulasısınız. Ve Anar'ın atası da, onun dedesi de, babası da, Çingiz Abdullahev'in özü de, onun övlatları da, bunların hamısının övlatları da, dedeleri, babaları da, hamısı evvel komünistlerin, indi de bu komünist kırımgırtısı, komsomol kırımgırtısı, Ali Paşayevlerin ve bunlara benzer ülkelerde olan Berdi Muhammedovların, Nazarbayevlerin, Putlerlerin, Lukashenkaların, ne bilimlerin, kimlerin hamısının tulalarıdırlar. Tulaları da olublar. İndi siz bunları elə bir müzakirəyə çıxartmışsınız ki, elə bilirsiniz ki, biz tabi bunu görmürük. Durun dağılışın, durun dağılışın. Siz bilmirsiniz ki, bunlar illərdir, dekeytlərdir, yani 10 illərdir bunlar Azərbaycanın qəddar düşmənləridirlər, Azərbaycanı sevənlərin hamısının əvvəl NKVD'ye, sonra KGB'ye, sonra nə bilim bütün komünistlərə, Heydər Əliyevə yem etdilər. Özləri indi Azərbaycanı yerlə yeksan edirlər, vəzifələr alırlar, pullar dağıdırlar. Gör nə qədər alçaq olasan ki, deyəsən ki, bilet print elətdirməyə, nə bilim broşürlər print elətdirməyə 203 min manat büdcədən pul çıxartmışıq. Hələ bir agresiv şəkildə də bunu nümayiş etdirir. Necə etdirməli idi Çingiz Abdullayev? Onun arxasında dürən İlxoz Kalxozoviç Kamsamovski, KGB şakalı Geydar Aliyeviç, Alirzayeviçin oğlu deyil mi? Bunlar hamısı, onlar ilhamlaşmırlar mı? Ha. Biz belə danışanda deyirsiniz, ya ben de muhalifət olar. Hələ bunu tırnaq arası çakal çukal muhalifətçilər deyirlər. Ha, belə mübarizə olar. Mübarizənin nədə? Burnu olur. Ha? Şəhid ailəsi acından gəbərir. Qazilərimiz özünü pulsuzluqdan yandırır. Bunlar da yeyib içib şəllənirlər. Bizlər də bunların əsl adıyla, əsl şərəfsiz hərəkətləriyle bunlara cevap verəndə deyirsiniz, belə müxalifət olur, belə mübarizə olur. Lənətə gələsiniz sizin hamınızı. Şarlatanlar.